şərqlər verilişinin sonunda sizə daha bir gözəl mahnını təqdim edəcəyik. Mahnı belə adlanır. Könlüm sənindir. Musiqisi Zakir Bağırova, sözləri isə Əliağa Külçaylıya aid olan mahnıdan söhbət gedir. Zakir Bağırov həm bizim Bakı Konservatoriyasında, həm Moskva Konservatoriyasında təhsil almış bəstəkarlarımızdandır. Az saylı mahnıların müəllifidir. O qədər də çox deyil onun mahnıları. Amma gözəl mahnılardır. Həmçinin 45 ildən çox pedaqoji fəaliyyəti ilə, eləcə də 1950-58-ci illərdə bizim doğma televiziyamız Azərbaycan televiziyasının bədii rəhbəri vəzifəsində də çalışıb. O ki, qaldı Əliağa Külçaylıya. Əliağa Külçaylı isə demək olar ki, bir çox bizim bəstəkarlarımız onun sözlərinə mahnılar bəstələyib. Misal üçün, Emin Sabitoğlu, Tofiq Quliyev kimi bəstəkarlarımızı misal göstərə bilərik. Bu mahnı isə onun ilk ifaçısının ifası ilə daha çox yadda qalıb. Söhbət Mirzə Babayevdən gedir. Çox gözəl ifa eləyib bu mahnını və həmçinin orada klarnetdə müşayiəti də xüsusi vurğulamaq istərdim. Mehdi Novruzovun müşayiətindən söhbət gedir ki, bu da mahnıya ayrıca rəng qatır. Verilişimizin sonunda məhz bu mahnını sizə təqdim edərək hələlik deyirik. Könlüm sənindir, hələlik. Hər addım səsi məni aladı Gözüm yoldadır, qulağım səsdə Hər addım səsi məni aladı Qulağım səsdə Hər addım səsi məni aladı Gözüm yoldadır Qulağım səsdə Hər addım səsi məni aladı Şirin dillə qəlbimi dindi Alqı şirin dillə qəlbimi dindi Özüm bilirsən ki, könlüm sənindir Gözüm yoldadır, qulağım səsdə Hər addım səsi məni aldadır Gözüm yoldadır, qulağım səsdə Hər addım səsi məni aldadı Dodağında gülüş, əlində çiçək Dodağında gülüş, əlində çiçək Hərdən aç qapı Qulağım səsdə Hər addım səsi məni aldadı Gözüm yoldadı Qulağım səsdə Hər addım səsi məni aldadı Qulağım səsdə, hər
addım səsim məni aladı, gözüm yoldadı, qulağım səsdə, hər addım səsim məni aladı.